Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu çoxatomlu spirtlərdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin biratomlu və çoxatomlu spirtləri qısa şəkildə müqayisə eləyək və çoxatomlu spirtlərin bu mövzuda nəzərdən keçiriləcək nümayəndələri ilə tanış olaq. Əvvəla biz qeyd etmişdik ki, molekuldakı OH qrupunun karbonhidrogen zəncirinə birbaşa birləşməsi spirt ə adlanan müəyyən bir sinif birləşmələrin əmələ gəlməsinə səbəb olur. Yəni ki, karbohidrogen zəncirinə birbaşa birləşmiş OH qrupu varsa, yəni ROH ya da təsvir edirik ki, CH3OH ya da C2H5OH, bu deməkdir ki, bu birləşmə spirtlər qrupuna daxildir. Lakin ola bilər ki, molekuldə OH qruplarının sayı birdən çox olar. Yəni 2 ədəd OH qrupu zəncirdə ola bilər, 3 və ya daha çox. Və bu zamanda əmələ gəlir çoxatomlu spirtlər. Orta məktəbin kimya kursunda biz çoxatomlu spirtlərdən əsasən ikisinə üstünlük veririk öyrənmək üçün. Benzerrin təbii ki, adları müxtəlif mövzulara nəzərdən keçirilir, amma öyrəndiyimiz iki ədaddir. Biri etilenqlikoldu, digəri gliserindi. Niyə bunları öyrəndik? Çünki gündəlik həyatımızda biz bu maddələrlə qarşılaşıırıq. Ən azından qeyd etmək lazımdır ki, maşınlarımızda soyuducu su ilə soyuducu sistemlərdə, yəni radiatorlarda donmaya məhələrinin mövcud olması üçün onların tərkibinə etilenqlikol qatılır. Yəni həmin o antifriz dediyimiz maddə. Tərkib etibarı ilə etil glikoldu. Gliserin isə daha məşhurdur və daha çox görürük biz onu. E, sabunların, əl kremlərinin, üz kremlərinin tərkibində müəyyən faizdə gliserin olur və gliserinin e, biz apteklərdən alınması da, yəni əldə olunması mümkündür. Siz gedib gliserini şüşədə aptekdən də əldə edə bilərsiniz. Xarici görünüşünə görə gliserin və etilen glikol arasında görünüş etibarı ilə bir fərq yoxdur, lakin özlüyündə müəyyən bir fərq var. Yəni axıcılığına görə etilen glikol daha çox axıcıdır, gliserin isə daha çox özlüdür, yəni çətin axır və bu xüsusiyyətinə görə siz etilen glikolla gliserini fərqləndirə bilərsiniz və etilen glikolla ehtatlı olmaq lazımdır. İndi qeyd eləyəcəyəm o zəhərlidir, lakin gliserin zəhərli deyil. Eee, davam edək mövzumuzda. Etilen glikolun elmi adı etandiol 1-2-dir. Niyə? Çünki molekulda 2 ədəd OH qrupu var və ona görə də 1-2-dir adlandırılır. Adlandırma qaydasını da ətraflı tanış olacaq bu mövzu barəsində. Propan triolda isə 3 ədəd OH qrupu var və bu 3 məsələsini siz buradan da görürsüz. Tri ə ön şəkildəsinən də hiss eliyirsiniz və 1 2 3 rəqəmlərinin ard-arda arda düzülməsindən də hiss eliyirsiniz ki, molekulda 3 ədəd OH qrupu mövcuddur. Zəhərliyinə gəldiyimiz zaman qeyd elədik ki, etilen glikol zəhərli olsa da gliserin zəhərli deyil. Özlüyü etilen glikol da özlüdür, lakin gliserin etilen glikoldan daha özlüdür. İki atomlu spirtdir çünki molekulunda 2 ədəd OH qrupu var. Gliserin isə 3 atomlu spirtdir çünki molekulunda 3 ədəd OH qrupu var. Bunları bu şəkildə də görə bilərsiniz. Məsələn bu qırmızı kürələr oksigendir. OH, yəni bu qırmızı və ağ kürələr molekulda 2 ədəd də ard-arda yerləşən külələrdən 2 ədəddir. Burada isə həmin külələrdən 3 ədəddir. Baxın, OH, burada da yenə OH, burada da yenə OH. Və bu şəkildə bu iki atomlu bu isə üç atomlu bir spirtdir. Şirin doda malikdirlər hər ikisi, yəni etilen glikol da gliserin də. Ümumiyyətlə bunlara glikollar adı verilib. Glikis bilirsiniz ki, şirin deməkdir. Sıranın üzvlərindən şirin doda malik olanlar olduğu üçün bunlara glikollar, yəni şirin maddələr adı verilib. Higroskopikliyinə gəldiyimiz zaman hər hissə higroskopikdir. Hətta qatı məhlullarında da daha aqressiv higroskopik xüsusiyyət göstərə bilirlər. Durum məhlullarında isə bu xüsusiyyət faydalıdır. Çünki məsələn gliserinin dərini nəmləndirməyə xüsusiyyəti elə bu higroskopik olması xassəsinin üzərində qurulub dəriyə qədərinin qurumasını imkan vermir, çünki özündə müəyyən qədər həmişə nəm saxlayır. Bu da onunla bağlıdır. Burada bir qeydimiz var. Çoxatomlu spirtlərin özlüyü biratomlu spirtlərdən daha yüksək olur. Bu fərq OH qruplarının sayı ilə tənzimlənir deyir. Baxın, həqiqətən də belədir, çünki biz O hansı qrup proton sayınınə qədər artırılsa molekulda özlüyü bir qədər yüksəldir. Özlüyün nə olduğu hələ də aydın deyilsə, su ilə balı müqayisə edəyəm. Məsələn, bal axıcı deyil, bal çətin axır, belə düşünək. Amma su axıcıdır. Əgər axıcılıq azalırsa, bu zaman özlüyü yüksəlir. Yəni balın özlüyünün yüksək olması, ə, suyun özlüyünün aşağı olması, suyun axıcılığının yüksək olması deməkdir. Yəni axıcılıq və özlük bir-birinin tam ə, tərsi anlayışlardır bunu qeyd eləyək. İndi isə OH qruplarının sayı ilə nə bağlılığı var? Bilirsiniz ki, OH qrupları hidrogen rabitəsi yaratmasında iştirak edirlər, yaradılmasında iştirak edirlər daha doğrusu. Və deməli biz molekuldə OH qruplarının sayını artırdıqca, molekullar arası hidrogen rabitələrini də artırmış oluruq və bu səbəbdən də özlüyük artır. Yəni özlüyük birbaşa olaraq hidrogen rabitəsinin sayı ilə müəyyən olunduğu üçün demirəm sırf onunla müəyyən olunur. Müəyyən olunduğu üçün bu zaman OH qrupunun sayı artdıqca özlüyük də yüksəlir. Bunları qeyd etdikdən sonra adlandırmasından danışa bilərik. Adlandırması üçün 3 üç misal var burada. Gəlin bunlarla tanış olaq. Burada 1,2 atomlu spirt, dietandiol 1,2, etilen glikol az öncə haqqında danışdıq. Digərisi isə propantriol 1,2,3-dür. Gəlin elə bunların adından başlayaq. İlk öncə diqqətinizin çəkməli idi burada diol və triol ifadələri. Ol bilirsiniz ki, spirtlərə məxsus olan son şəkilçidir. Yəni molekulda OH qrupunun karbon hidrogen zəncirinə karbonat atomuna to birbaşa birləşdiyini ifadə edir. Dolayı yox, birbaşa. Və e, ol şəkilçilərin qarşısında di və ya tri ön şəkilçilərin olması onu deməyə əsas verir ki, burada onların sayı fərqlidir. Məsələn, diol birləşmələrində 2 ədəd -OH qrupu olur. Triol birləşmələrində bundan 3 ədəd olur və məntiqlə əgər Molekulda 4 ədəd və ya 5 ədəd OH qrupu varsa, uyğun olaraq həmin 4, 5 Yunan sayıları ol şəklitsin önünə qoşulmalıdır. Bu nəyə bənzəyir? Alkenlər və alkadienlər var idi bizdə. Siz bilirsiniz ki, yəni alkenlər ən e, şəklitsi 1 e, ədədli şəklitsi var idi onlarda. E, niyə ən şəklitsi 1 ədəd idi? Çünki molekuldə 2qat rabitə 1 ədəd idi. Diol, e, e, alkadienlərdə isə ən şəklitsi 2 ədədli çünki molekuldə 2 ədəd 2qat rabitə var. Yəni bu da ona bənzər olaraq OH qrupunun sayı artdıqca Bir başo olarak biz olgur ol, ol şeklitsinin önüne di veya tri ön şekilcileri ekleye ediyoruz. və burada fikir verim propandiol 1 2-dir. Çünki e, propan niyə yazmışıq? Çünki molekulda 3 ədəd karbon atomu var və diol yazmışıq çünki 2 ədəd OH qrupumuz var və onların yerlərini göstərmişik burada olduğu kimi 1 və 2-ci karbonlardadır. Soruşa bilərsiniz ki, bəs e, şaxələr olsa, karbohidrogen zəncirində necə olacaq? O hissəsi artıq alkanlarda öyrəndiyiniz qayda ilə. Yəni biz əsas burada son hissiyə diqqət çəkirik, video uzanmasın deyə. Alkanlarda öyrəndiyiniz bütün qaydalar burada da doğrudur. Yəni radikalların yerləşdirilməsi, adlandırılması, eyni karbona iki radikal düşəndə nəyin yənildiyiz vəsaitlə bütün bu qaydalar alkanlardakı kimidir. Əgər yaddan çıxan bir şey varsa, biz bunları alkanlardan etibarən müxtəlif mövzulardan əzərdən keçə-keçə gəlmişik. Həmin videoçaqlarımızdan birini izləyə bilərsiniz. Növbəti bizim burada etilen glikolun alınma reaksiyaları vardı. Gəlin tanış olaq onlarla. İlk öncə qeyd eləyək ki, kalim permanganatın suda məhlulunda etileni oksidləşdirdiyimiz zaman etilen glikol əmələ gəlir. Və burada reaksiyanın kənar məhsulları mangan 4 oksid və kalim hidroksid də görə bilərsiniz. Həmçinin etilen glikol hidrogen peroksidlə etilenin hidra e, oksidləşməsindən də alınabilir. Burada proses öz-özünə gedir. Katalizator istifadə olunur reaksiyanın bu cür baş verməsi üçün və gördünüz ki, metilen glikol buradan da alınır. Yəni etilenin hidrogen peroksid iştirakında oksidləşməsindən və həmçinin etilen gümüş katalizatorun iştirakında hava oksigeni ilə oksidləşir və etilenin epoksid adlananla birləşməsi əmələ gəlir. Mən keçən evə sadə efirlərdən danışanda bunlar haqqında da qısa məlumat vermişdim və çox dərinliyə düşməmişdik təbii ki. Yəni mahiyyət etibarı ilə həmin qrup birləşmələrinin bir nümayəndəsidir. Həmin etilen oksidə, yəni epoksidə epoksidlərin bir növü deyə gəlmişkən, həmin etboksidə su ilə təsir etdiyimiz zaman və buradan da gördüyünüz kimi etilen glikol əmələ gəlir. Digər bir alınma üsulu isə etilenə xlorla təsir etməkdir. Xlor etilen molekulunun iki qatr abitələrini açır və molekulyaya sağ və soldan xlor atomlarının birləşməsi baş verir. Və bu zaman dihalogenli bir törəmə alınır və bilirsiniz ki, bunu biz alkenlərdə keçmişdik. E, dedik ki, dihalogenli törəmələrə alkali mohaj və natrium hidroksidün, yəni hidroksidlərin suda və spirtdə məhlulları ilə təsir etdikdə fərqli maddələr alınır, alınabilirdi. Dedi ki, əgər suda məhlulla təsir ediriksə spirt alınacaq, məsələn burada gördüyünüz kimi. Əgər biz burada spirtdə məhlulla təsir etsək, bu zaman karbedrojen alınacaqdı. Yəni bu proses geriyə baş verəcəkdi. Yəni etilənin özünün alınması ilə nəticələnə bilərdi. Bunun haqqında da biz iki ayrı mövzuda spirtlərdə, yəni bir atomlu spirtlərdə və həmçinin alkenlərdə məlumat vermişdik bu reaksiyalar haqqında. Yenə də təkrar çarçılıq var burada müəyyən qədər və bu da reaksiyamızın əsas məhsulu etilen glikoldur və hidrogen xlorid yan məhsul kimi əmələ gəlir. Və etilenə biz e, H xlor O necə başa düşsəniz, yəni hipoklorit durusu suda deyə bilərsiniz buna, o birləşmə ilə təsir etdiyimiz zaman molekulun bir tərəfinə xlor, digər tərəfinə OH qrupu birləşir və onun e, su ilə daha dorsu natrium karbonat məhlulu ilə ona təsir etdiyimiz zaman bu zaman da etilen glikol əmələ gəlir və hidrogen xlorid yan məhsul kimi prosestdən ayrılır. Bu da bir reaksiya idi. İndi isə etilen glikolun kimyəvi xassələri ilə davam eləyək. Etilen glikol əvəla Əbiratomlu spirtlərdən elə də çox fərqlənmir. Yəni biratomlu spirtlər üçün öyrəndiyiniz reaksiyalara sadəcə bunlar 2 qat girirlər. Molekulda 2 ədəd OH qrupu olduğu üçün uyğun reaksiyalara 2 dəfə daha, e, belə deyək, böyük miqdarda reagent sərfi ilə girirlər. Məsələn, biratomlu spirtlər bir ədəd natrium OH-la bu şəkildə qarşılıqlı təsirə daxil olurdularsa, burada 2 ədəddir çünki molekulda 2 OH qrupu var. E, burada gördüyünüz kimi biz tam əvəzolunma, bir də natamam əvəzolunma haqqında danışmalıyıq. Yəni törəmə olaraq tam əvəz olunmuş dərmə nedir? Natamam əvəz olmuş törəmə nedir? Eee bu yuxarıda gördüyünüz birləşmə bir natamam əvəz olunmuş törəmədir. Çünki e, etilen glikolun molekulundakı OH qruplarından yalnız biri natrium metali ilə əvəz olunub. Aşağıdakı isə tam əvəz olunmuş törəmədir. Çünki OH qruplarının hər ikisinin hidrogeni natrium metalları ilə əvəz olunmuşdur. Burada isə biz hidrogen xloridə e, xloridin daha doğrusu etilen glikola təsirini görürük və bu nəticəsində xlor atomları ə birləşiblər karbohidrogen zəncirinə. Və bu reaksiyaların da bənzərlərini yenə deyirəm biz bir atomlu spirtlərdə öyrənmişdik, təəccüblü bir şey yoxdur. Və burada dinitroglikolun alınmasına nailırıq, mürəkkəb efirdir, çünki mürəkkəb efirlər üçün qəbul olunmuş şərtə görə azot atomu karbohidrogen zəncirinə oksigen atomu ilə birləşəcək. Ona görə də bu bir mürəkkəb efir sayılır və bir partlayıcı maddədir, yeri gəlmişdən bunu da qeyd eləyək. Necə alınır? Təbii ki, etilen glikolun nitrat turşusunun iştiraki ilə təsir etdiyimiz zaman belə bir birləşmə alınır və reaksiyanın kənar məhsulu da su olaraq müəyyən olunur. Etilen glikolun kimya bu xəstələrinə gəldiyimiz zaman maraqlı məqamlar burada bizi gözləyir. Əvvəla bunlarda glikolyatlar adlanan birləşmələr əmələ gəlir. Sadəcə bir atomlu spirtlərdən fərqli olaraq burada daha fərqli glikolyatlar glikolyatlar əmələ gələ bilər. Məsələn, siz bir atomlu spirtlərlə heç vaxt mis 2 hidroksil ilə reaksiya görə bilməzdiniz. Niyə? Çünki onların turşu xassəsi çox aşağı idi. Amma iki atomlu spirtlərdə turşu xassəsi bir qədər daha yüksəkdir. Yəni bir atomlu spirtlərə nisbətən yüksəkdir. Və buna görə də biz orada daha fərqli reaksiyalar, məsələn, bu reaksiyanı müşahidə edə bilərik və mis 2 glikolat əmələ gələ bilər ki, bu bir atomlu spirtlərdə müşahidə olunmayan bir sosiat idi. Xohatomun spitlərin turşuluğunun bir atomun birlərlərindən daha yüksək olması mən sizə az öncə qeyd etdim. Bu da nə ilə bağlıdır? Çox uzatmaq istəmirəm. Qısa şəkildə OH qruplarının bir-biri ilə çəkişməsi ilə bağlıdır. Molekuldə 2 ədəd polar qrup olduğu üçün burada molekul daxilində atomlar arasındakı elektron buludunun çəkişməsi, belə başa çaq, çəkişməsi daha aqressiv olur və bu nəticəsində hidrogen proton şəklində ayrılması daha asan olur və turşu xassəsi qazanır birləşmə bunun haqqında yenə deyirəm biz bir çox yerdə məlumat vermişik. İndi fen onlarda bunu detallı olaraq nəzərdən keçirəcək. Orada da biləcəksiniz ki, yəni bu çəkişmə tam olaraq necə baş verir, yəni turşu xassəsinin yüksəlməsi bununla necə bağlıdır. İndi isə burada <coughs> sadə efir əmələ gəlməsini görə bilirsiz. Bu dioksandır, siklik efirdir. Həmoçiklik əfirin əmələ gəlməsi üçün etilən glikol qatsulfat iştirakında qızdırılmalıdır. Siz bilirsiniz ki, sadə əfir əmələ gətirmək bunların xüsusiyyətləridir. Yəni spirtlərə qatsulfatla təsir etdiyi zaman sadə əfirlər əmələ gəlir və bir atomlu spirtlərdə bu necə olurdu? Bunu gördüz. diyetil veya dimetil efiri gelebilirdi. Bunlar bilirsiniz. Ve burada ise bu siklik formada baş verir. Yani molekulda iki adet OH grubu olduğu için molekulun herge şeklinde bağlanmasıyla neticelenebilir bu proses. Reaksiyonun yan mesulda tabii ki sudu. İndi isə yağlı gliserinə, ən maraqlı olanı, gliserin zəhərli deyil, az öncə qeyd etmişdik biz onu. Ona görə də gliserinin ən yaxşı təbii mənbəyi yağlardır. Yağların tərkibində gliserin var, gliserin daxildir və sabunun tərkibində gliserinin olması da dolayısı ilə yağların tərkibində olmasına irəli gəlir. Təbiə olaraq bunu belə başa düşmək lazımdır. Ə e, deməli gliserinin içərisində, e, sorya, yağların içərisində dedik ki, gliserinin var və bu gliserin orada qalıqlar şəklindədir. Həmin gliserin qalıqları sonradan bərpa olunur və bu şəkildə gliserini əmələ gətirirlər və reaksiya yan məhsul olaraq alikarbon turşuları əmələ gəlir. Bunun haqqında biz bu birləşmə haqqında biz növbəti videoçuqlarda tanış olacağıq. Burasına fikir verməyin. Əsas məsələ hələ ki buradır. Yəni yağların e, hidrolizindən, belə deyək, e, gliserin əmələ gələ bilər. Burda bir maraqlı məlumat var. Glikozun spirtdə qızdırılması zamanında 3 faizə yaxın gliserin alınır. Bu maraqlı bir məlumatdır. Qələvi mühitdə bu prosesin çıxımı artır. Yəni biz e, spirtin alınması zamanı qeyd etmişdik ki, Spitləri biz ə, həmçinin glikozanın qıçqırdılmasından da ala bilərdik və həmin prosesdə yan məhsul olaraq həm də 3% -ə qədər glik, ə, gliserin də alınabilirdi və dedik ki, tutumüddə proses aparıldığı zaman, tutumüddə o çıxım daha da yüksələrdi. Bunları maraqlı məlumat olaraq qeyd eləyək. Sənaye isə hazırda gliserinin alınması üçün daha maraqlı bir üsul müəyyənləşdirib. İlkincə nə edirlər? Burada gördüyünüz kimi propilendi propilen oksidləşdirilir və aldeid əmələ gəlir. Aldehidimizin adı akroleindir. Akroleyin aldeid iti molekulunda həm iki qat rabitə saxlayır, həm də aldeid qrupu. Sonra onu hidrogenləşdirirlər. Hidrogenləşən zaman aldeid qrupu spirt qrupuna çevrilir və nəticədə alil spirtə əmələ gəlir. OH qrupu əlavə olunur zəncirə, belə deyək. Və nəticədə alil spirtinin üzərinə hidrogen peroksid əlavə edirik. Yəni bir növ onu oksidləşdiririk. Və bu zamanda burada bax bu gördüyünüz gliserin adlandırdığımız maddə, yəni bizə lazım olan məhsul əmələ gəlmiş olur. Bu hal-hazırda sənayenin gliserin almaq üçün tətbiq etdiyi üsuldur. İndi isə gəldik gliserinin kimyavi xassələrinə. Gliserinin kimyavi xassələri də etilen glikolə bənzərdi, lakin turşu xassəsinin biz burada daha da qabarıq ifadə olunduğunu görürük. Yəni gliserin etilen glikoldan daha yaxşı və güclü turşu xassəsi müşahidə etdirir özündə. Və gördüyünüz kimi belə bir reaksiya gedir və reaksiya nəticəsində mis 2 gliserat adlanan birləşmə əmələ gəlir. Mis 2 gliseratın seçici xüsusiyyəti nədir desəniz, mis 2 gliserat parlaq göy rəngli məhluldur və Çoxatomlu spirtlərin bir növ təyini reaksiyası kimi çıxış eləyir və burdan parlaq göy rəngli məhlul alınır və buna əsasən də siz orada çoxatomlu spirtin olub-olmadığını müəyyənləşdirə bilirsiniz. Həmin o parlaq göy rəngli məhlul məhz buna görə yaranır. Yəni bu birləşməyə görə həmin o parlaq göy rəng əmələ gəlir. Və biz o parlaq göy rəng haqqında artıq danışmışıq və ilk öncə burada qeyd eləyək ki, nitrolaşma, yəni nitrat turşusunun iştiraki ilə nitrolaşma deyil, çünki nitro birləşmə alınmır burada. Ümiyyətlə nitrat turşusu ilə reaksiya bunlara da xarakterikdi. Yəni çoxatomlu spirtlərdə, gliserində bu xarakterikdi. Burada gördüyünüz kimi molekulda 3 ədəd OH qrupu var. Hər biri OH qrupuna eyni OH qrupunun birləşməsi halı baş verir və nəticədə belə bir birləşmə əmələ gəlir. Bu birləşmə maraqlı bir birləşmədir. Niyə? Çünki bu birləşmə sizin o məşhur bildiyiniz nitrogliserindir. Təbii ki, nitrogliserinin adı biraz düzgün deyil. Əsl adı gliserin nitrat olmalıdır bu birləşmənin. Çünki bu bir nitro birləşmə deyil. Biz nitro birləşmələri öyrənəndə görəcəyik ki, orada arada oksigen olmur. Yəni azot atomu birbaşa karbohidrogen zəncirinə bağlanmalıdır. E, bu halda əmələ gəlir nitro birləşmələri. Bu isə nitro birləşmə deyil. Bu bir efirdi. E, çünki mürekkəb efirlərə xarakterikdir bu arada oksigenlə bağlanma ə xassəsi. Ona görə də biz bunu gliserin nitrat adlandırsak daha düzgün olar. Qeyd edək ki, nitrogliserini və ya gliserinin nitratı 1847-ci ildə Silbero almışdır. Çoxlarının bildiyi kimi bunu Alfred Nobel kəşf etmir. Sadəcə Alfred Nobel bunun texnikasını hazırlayır. Onun haqqında ola bilsin biz əlavə bir material hazırlayarıq, mövzumuzu uzatmaq istəmirəm. Lakin sadəcə bilin ki, nitroqilserini kəşf edən şəxs Alfred Nobel deyil. Alfred Nobel dinamiti hazırlayan şəxsdir. Yəni dinamit əsas etibarı ilə e, mexanizm olaraq nitroqilserin əsasında işləyir və Alfred Nobel dinamiti hazırlayıb, nitroqilserini isə Silbero kəşf etmişdi. Yəni ilk dəfə o almışdır. Və bu gördüyünüz reaksiya məsələ e, nitroqilserinin partlanma reaksiyasıdır. Burda qeyd eləyin, yanıcı deyil, partlayıcıdır. Bu çox vacibdir. Çünki yanıcı və partlayıcı maddələri bir-birindən fərqləndirmək lazımdır. Yəni yanıcı maddə odur ki, o maddə oksigen iştirakında çox böyük sürətlə yanır. Yanır, fikir verin. Yəni mən partlayır demirəm. Partlayıcı maddələrdə isə partlayış baş verir. Yəni partlayış nə ilə bağlıdır? Partlayış odur ki, həcm sizə lazım olandan çox-çox böyük miqdarda genişlənir. Məsələn, bu genişlənməni başa düşmək üçün sadəcə burdakı qazların Əmsalların saymağınız kifayət eləyəcək. Baxın, 4 həcm, 4 həcm reaksiyaya maddə daxil olur və bu 4 həcmdən alınır 12 həcm karbon qazı, fikir verirsinizmi? 10 həcm su buxarı, 6 həcm azot və 1 həcm oksigen və üstəgəl müəyyən qədər də enerji. Ətəsəvür eləyin ki, 4 həcm burada həcmləri siz özünüz topluyursunuz. Bu qədər böyük bir həcmə çevrilirsə, təbii ki, bu partlayış yaratmalıdır. Yəni ə, əmələ gəldiyi yerdən genişlənməyə çalışmalıdır və bu genişlənmə nəticəsində də ətrafında nə varsa vurub dağıdır və, və bu partlamadır. Yanma isə belə deyil. Yanma isə sadəcə oksigen iştirakında yanma prosesidir. Yəni bu yanma ilə partlamaanı bir-birindən ayırmaq lazımdır. Partlamalarda adətən həcm genişlənməsi baş verir və maraqlı xüsusiyyət odur ki, yanıcı maddələr oksigen olmadan yanmırlar, amma partlayıcı maddələrin belə deyək, prosesin başlaması üçün oksigen tələb olunmur. Çünki onlara lazım olan oksigen molekulun öz daxilində mövcud olur və o oksigen kifayət edir ki, o maddələr partlasınlar, yəni spontan olaraq. Yanıcı maddələrin təsir etməsi üçün kənardan oksigen dəstə ilə bütdü. Amma partlayıcı maddələrdə belə bir şey yoxdur, çünki onların oksigeni molekulun öz içindədir və bu hesab olunanlar gördüyünüz kimi prosesi tam şəkildə axıra çatdıra bilirlər. Bu da onların fərqi idi, qeyd etmiş olduq. Beləliklə biz video dərsimizi burada başa vurduq. Eee, bizim bəyənməyiniz bizim üçün çox xoş olar. Mütləq yaddan çıxartmayın, çünki çox vacibdir bizim üçün. Paylaşmağınız təbii ki, öz istəyinizə görə. Quizimiz var, sizin üçün hazırlanmışıq aşağıda. Açıqlama bölməsində linki var, o quizə daxil olun və işləyin. Nəticəniz 80% aşağı olarsa, qayıdı video çaxı bir daha izləməyinizi məsləhət görürəm. Və təbii ki, rəy bölməsi sizin ixtiyarınızdadır. Təklifləriniz, iradlarınız, suallarınız, müzakirə etmədiyiniz, etmək istədiyiniz mövzular, hər şey haqqında rəy bölməsinə yaza bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.